Sabahınız xeyir olsun əziz insanlar. Bugün təsərrüfat işi ilə məşğulam. Bugün sulama işi ilə məşğulam. Səhər saat 7 işləyib 12 dəqiqə. Səhər tezdəndir. Əkinəcək tezdəndən su varmışam. Burada bir problem var. Əziz insanlar. Porsuq gecələr gəlir. Burada kartoşkaları sökür. Ona görə də tezdən gəlib baxıram hamısılar ki söküb təzədən qoyub yerinə əkirik. Bir yer tapsaydım sizə göstərərdim. Bunlar da su varmışıq. Kartoşka qəşəngdir. Sabah da birisi gündə də bunların alağı olacaq. Bunlar soldat maaşıdır. Evet. Bunların alağı olmayıb, alaq otundan təmizlənəcək. Və bu soldat maaşıdır. 4 cərgə əkmişəm hələ. Soldat maaşı deyilir buna. Bu yaşılına qəşəngdir də. Yaşılın yeməğə qəşəngdir. Və görürsünüz. Bu hələ 3 cərgə əkmişəm. Bir cərgə budur, biri bu, bir də bu. İndi bunun otları təmizlənəcək. Bu tez yaşıl maş verir də. Yeməğə yaxşıdır. Yeməğə yaxşıdır. Burada da xiyarlar var. Göstərəcəm. Təzə-təzə çıxırlar xiyarlar. Bax görürsünüz. Bura xiyarlardır da. Belə buradan əkmişəm. Belə. Oyunu da əkmişdim, çıxmayıb. Dünən təzədən əkdim. Bura qəşəng sort xiyar əkmişdim, çıxmadı. Və bura geniş eləmişim. İki dənə haldır. Biri buradır, biri bura. Bunlar gətirdim, dünən təzədən xiyar toxumunu əkdim. Yerləri də bəlli eləyir. Belə həmçinin gözəl bir sabahdır. Allah'ın salamı olsun herkese. Sabahınız bir daha xeyir olsun aziz insanlar. Qəşəng meşədir, meşə. Meşəlikdir. Bizdə buna deyirlər vər qoymaq. Belə həmçinin. Torpağa belə kartoşka qalxdıqca dibini doldururuq. Yazın görək bizdə buna başkənddə, Ordubadın bir neçə yerində vər qoymaq deyirlər də. Kartoşka qalxdıqca belə həmçinin isə belə dibin torpağıyla doldurursun. Mən gəldim indi bunların diblərini dünən su varmışdım, böyün doldurdum. Oyunun adı bu gün su varmışım. Sonra şey dedim. Amma belə həmçinin dibini doldururuq kartoşkanın. Var qoymaq deyirik buna biz.